Allahdan bir şey istemək özü duadır, dua da ibadətdir. Hədislərdə də gəl Əddua huvel ibadə. Dua ilə özü ibadətdir. İbadətin özü elə duadır. Bunu necə başa düşürük biz? Yəni ibadət duadır bax. Dua həm dua özü ibadətdir. Məsələn, sən əlbi açmısan Allahdan nə isə istəyirsən. Bu istəmək özü özlüyündə duadır. Özü özünə duadır. Buna deyilə dua ölmə məsələ. Konkret sən nə Allahdan nə isə istəyirsən. Allahum mənə ruzi ver. Allah mənə övlad ver. Allahım məni bağışla. Və sər və eyni zamanda hər bir ibadət özü də duadır. Buna da deyirlər duaul ibadə. Bunu necə başa düşürük? Sən duaal məsələdə konkret əlvi arqub nəsə bir şey istəyirsən. Allahum mənə ruzi ver. Düzdür? Allahum mənə övlad ver. Allahum mənə şəfa ver və sər. Nəsə istədin. Yaxşı, durdun, heç nə istənmirsən, amma ibadət edirsə, namaz qılırsan, uruşursan, zəkat verirsən və s. Sən bunda da Allahın əmrini yerinə yetirməklə yanaşı, nəyisən, ihtisab eləyirsən, Allahdan əcr umursan. Allahdan əcr umursan, Allahın səni bağışlamasını, nəticədə səni cənnətə salmasını istəyirsən. Bu özdə nədir? Duadır. Allahdan nə Duadı. istəyirsən? Gördün? Ona görə də buna duaul ibadət. İbadət duası. Hədisdə necədir? Mən səhər Ramazana imanən muhtisaban uğfurələrə həmə təqaddəmən zənbə. Kim Ramazanı imanla və əcrini Allahdan umaraq tutarsa orucunu, onun keçmiş günahları bağışlanır. Bax bu ehtisab duadır da ehtisab elisən. Elə belə tutmursan boşu-boşuna. Etdiyin əməlləri boşu-boşuna eləmirsən. Mücərrədən olaraq Allah mə əmr elib ona görə edirəm. Becur yox. Eləyirsən, Allah əmr edib eləyirsə eləməsən, amma bunun qarşılığında Allahdan əcr umursan. Ehtisab da buna deyilir. Eləyirsən əməli Allahdan da mükafat gözləyirsə. Bax bu da duadır. Bax bu tövhidin elə özüdür. Bax bu tövhidin özəyidir. Yəni sən bütün həyatın, bütün əməlin, hər bir şey Allahdan istəyirsə bax Hər şey səni Allahdan istəyirsən. Əcridi də Allahdan istəyirsən, ruzini də Allahdan istəyirsən, şəfaanı da Allahdan istəyirsən, yardımını da Allahdan istəyirsən. Əs salam. Bu müvəffəq olan qul, muvahid, təvhid əhli bax bu şeylərin hamısını dərk etməli idi, hamısını yaşamalı idi. Bax onda bunu yaşayanda o artıq o təvhidin nə olduğunu dərk eləyir, yəni o vidin o əzəmətini hiss eləyir qəlbindəki. Yəni bu tövhid sənin hər bir hüceyrəndə, hər bir qan damarında artıq olur bu, bu şeyi yaşayanda. Amma biri dur namaz qılır. İnsanlar, nə yaxşı möməndir, nə yaxşı gözəl namaz qılır ist deyir. İstəyir. İki insanlar bunun tərəfləsinə. Riyaya girdi, düzdür? Nə istədi Allahdan əcil istədiyi əməlində? Yox. Daha istədi. Tövhidin ki oradı bax. Ona görə riya tövfiyə zərərdir. Bax, riya şirkə daxildir. Şirkin bablarındandır. Yəni riya şirkin altındadır, yəni şirk bölümündədir. Niyə? Çünki sən Allah'a sırf Allah'a xas edəcəyin bir əməli məxluqa yönəltdin, acizlik göstərdin. Yəni sən dəyərsizləşdin. Onu etməklə, riya etməklə sən dəyərsizləşdin. Allah səni öz qarşısında qul qoyub, səni əz izzətləndirib Qur'an aləmlərin rəbbi Allah. Səni izzətləndirib, sən kimsən ki? Sən nəsən ki? Heç nəsən, heç nə zərrə. Hələ maddə olaraq götürəndə bu aləmlərdə sən nəsən ki? Zərrəsən də. Ona ona rəğmen, ona baxmayaraq Allah səni özünə qul e, eləyib, qarşında səni qoyub və sənə e, sən ibadət etdikcə Allah həm də etdimisən elhamdülillah rəbbil aləmin. Diyəndə sən namazda Allah azvəcə dedi ki: "Həmidəni abdi, qulum mənə həmd elədi." Bax. Sən kimsən? Sən heç kimsən. Bir zərrəsən. Amma sən deyəndə ki: "Elhamdülillahi rəbbil aləmin." Aləmlərin rəbbi Allah deyir ki: "Həmidəni abdi, qulum mənə həmd elədi." Sən isə bu "Elhamdülillahi rəbbil aləmin" desən, amma qəlbin hərsa məxluqa bağlanır. Gör o aləmlərin rəbbi Allahın qarşısında sən necə dəyərsizləşirsən. Necə değersizleşirsin?